Bəzi revansçılar qəla Türkiyədə çoxsaylı insan ölümü ilə nəticələnmiş dağızlı cəzələrin yaratdığı situasiyona Azərbaycandan qisas almaq zamanı qiymətləndirirlər. Şəmas.info saytı xəbər verir ki, sosial şəbəkələrin erməni seqmentinə çıxış edən bəzi revansçılar və təxribatçılar bildirirlər ki, nə qədər ki Türkiyənin başı zəlzəliyə qarşıb, Qarabağə hücum edib itirilmiş əraziləri geri qaytarmaq olar. Bu cür danışan düşmənlər hesab edirlər ki, Azərbaycan 2020-ci ildə Qarabağdakı 47 günlük müharibəni Türkiyənin köməyi ilə qazanım. Güya Türkiyə dəstəyi fərməsəydi Ermənistan Qarabağda məğlub olmayacaqdı. Müzakirələrdən görünür ki, sosial şəbəkələrdə, Telegram kanallarında revanşə səslənən belə çağırışların müəllifləri olan ermənlər daha çox xarızada yaşayanlar olsa da, Ermənistan daxilində də onları dəstəkləyənlər var. Məsələn, keçmiş prezidentlər Serj Sarkisyan və Robert Koçeryanın törgəsində olanlar Ermənistan baş naziri Nikol Paşinyanın zəlzələnin nəticələrilə bağlı Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğana zəhf vurmasını, vəhsallığı verməsini və Ermənliləri də ibarət xilas etmə qrupuna adsız yerə göndərməsini sərhsəkildə tənqid ediblər. Rəvaisizlər Paşinyanı bu addımlarına görə növbəti dəfə sıxıtqın türkbələs də adlandırıblar.